Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bugün xalq artisti Ramiz Əzizbəyli vəfat edib. Bir az xəbər verir ki, bu barədə Apaya xalq artistinin ailəsindən məlumat verilib. O bugün axşam saatlarında xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, xalq artisti Ramiz Əzizbəyli bir müddət öncə koronavirus diaqnozu ilə xəstəxanaya yerləşdirilmişdi.